Bərdədə mal bazarında həftənin 2 günü dezinfeksiya işləri aparılır. Regionun ən böyük bazarlarından olan Bərdə mal bazarına ətraf rayonlardan da heyvanlar gətirilib satılır. Bu məqsədlə heyvanlar arasında yaranan xəstəliklərə qarşı bazarın bütün ərazisində həftənin 2 gün dezinfeksiya işləri görülür. Dezinfeksiya işləri bazar təşkil olmadan bir gün öncə və bazardan sonra aparılır. Bu isə bazara heyvan gətirib satanların və alanların razılığına səbəb olur. Mövsüm dəyişikliyi ilə əlaqədar yarana biləcək yolxucu xəstəliklərin qarşısının alınması üçün Bərdə mal bazarında dezinfeksiya işləri hər həftənin 2 günü aparılır. Emin Azəri, Jalə Ağakişi qızı, Qədim Bərdə TV.